Ukraynadakı hadisələrlə əlaqədar Azərbaycan gəmilərinin Qara və Azov dənizində hərəkəti məhdudlaşdırılıb. Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə, heyətin təhlükəsizliyini təmin etmək üçün gəmilər təhlükəsiz sığınacaqlara yerləşdirilib. Qərara əsasən həmin istiqamətdə yük daşıma üçün bağlanmış bir neçə müqavilə ləğv edilib. Hazırda ASKO-nun gəmiləri daha təhlükəsiz ərazilərdədirlər. Bundan başqa yük boşaltma əməliyyatı üçün Çernomorsk limanının reydində dayanan Hüseyin Cavid quru yük gəmisi təhlükəsizlik məqsədi ilə Rumuniya sahillərinə gətirilib. Ümumilikdə hadisələrin gedişatını izləməkdəyik. Gəmilərin və heyət üzvlərinin təhlükəsizliyi məqsədi ilə mümkün tədbirlər görülür və bundan sonra da zəruri tədbirlərin görülməsi davam etdiriləcək. Qeyd edək ki, Ukraynadakı gərgin vəziyyətə görə Qara dənizdə hərəkət edən Türkiyə gəmilərində də qabaqlayıcı tədbirlər görülüb. Təhlükəsizlik ən yüksək, yəni 3-cü səviyyəyə qaldırılıb.